Paytaxtın müxtəlif ərazilərində xeyli əvvəl əkilmiş şam ağaclarının bir sıra növlərinin quruması baş verir. Əsasən yaşı 40-45 il olan şam ağaclarında müşahidə olunan xəstəliklərin aradan qaldırılması ilə bağlı işlərdə yerli alimlər də iştirak edir. Bu səbəbdən mərkəzi nəbatat bağında 9 ədəd xəstəliyə yoluxan ağacın 3 müxtəlif üsulla peyvəndləndirilməsi aparılır. Bu işlerin hayata geçirilmesiyle bağlı xarici mütəxəssislər də cəlb olmuşdu bu prosesə. Onlar təhlillər aparılıb, müəyyən ağaclardan analizlər götürülüb. İlkin olarak ağaclarda 3 növ, müxtəlif növ peyvəndlənmə işlerine başlanmışdı. Təbii ki, bu təcrübənin nəticəsindən asılı olarak gələcəkdə bunun deməli digər ağaclara da tətbiqatı nəzərdə tutulub. Şam ağaclarında müşahidə olunan bu xəstəliklər digər ölkələrdə də qeydə alınıb. Lakin əcnəbi alimlərin sözlərinə görə Bakıda bu xəstəliyə qarşı mübarizə tədbirləri başqa ölkələrlə müqayisədə daha yaxşıdır. Bizim məqsədimiz bu dəqiqə ondan ibarətdir ki, şam ağaclarının qabıqaltı deməli nahiyəsində yaşayan və onları xəstələndirən, onlara çox ciddi ziyan vuran və sonda quruyaraq onun ölümünə səbəb olan karayet deyilən böcək var. Onunla qarşı mübarizə aparaq. Kütləvi peyvəndlənmə ağaclarda baş verən müsbət dəyişikliklərdən asılı olacaq. Ağacların müalicəsi məqsədi ilə 3000 şam ağacı kəsilərək utilizasiya edilib. Aytac Mahmudova, Elmin Qəhrəmanzadə, Röya Qarabağlı, AzTV Xəbər.